55 sayılı Xaçmaz seçki dairəsindən 6-cı çağırış Azərbaycan Respublikası Milli Məclisinə deputat seçilmiş Səlimov Eldəniz Adiloğlunun toxunulmazlıq hüququndan məhrum edilməsinə dair toxunulmazlıq statüsü hüququna xitam verilməsinə dair tərəfindən təqdimat ünvanlanmışdır. Təqdimatın ünvanlanması üçün kifayət qədər əsaslar mövcud olmuşdur və artıq bildiyiniz kimi dünən Milli Məclisin İnsan Komissiyası tərəfindən bu təqdimata baxılıbdır və müvafiq rəy verilmişdir. Ali qanunverici hakimiyyəti orqanı kimi parlamentin, mən bilmirəm ki, necə xatırlanacaq. Bu qədər biz özümüzü aşağılayırıq. Bunun üçün bir barışdırardım, çıxıb gedərdi orada da. Xəsarət getirib eləyib də. Nə bu məsələn, gündə bir dənə hərəbimizi bir adına götürüb, indi sabah polis, nə bilim, deputat səlahiyyətlə məhrum eləsinlər, nə bilim mən, parlament. Onda elə cəmat düzdəyirdi, elə buraxılıb təzə seç keçirsinlər. Sizin bu çıxışınız sözün düzü çox da başa düşülən deyil. Mən sizə deyəcəm niyə. Mən sizə dəvət eləyəcəm və mən sizə bir səsi qulaq astıracam. 10 dəqiqəlik səsi. Siz orada eşidərsiniz. Kim kimi təhqir eləyir? Bu nə deməkdir ki, Milli Məclisin yiyəsi yoxdur, deputatın yiyəsi yoxdur. Deputatın yiyəsi, Milli Məclisin yiyəsi xalqdır. Ancaq bizim deputat görün necə hərəkət eləyib.